Bugün Azərbaycan Milli Mətbuatının yaranmasından 146 il ötür. Ölkədə ilk mətbu orqanın əsası Həsən bəy Zərdabi tərəfindən qoyulmuş Əkinçi qəzetinin nəşrə başladığı 22 iyul tarixi 1991-ci ildən Azərbaycanda Milli Mətbuat günü kimi qeyd olunur. Əkinçi qəzetinin 1875-ci il iyulun 22-sindən 1877-ci il sentyabrada cəmi 56 sayı işıq üzü görsə də, onun Azərbaycan Milli Mətbuatının təşəkkül tapmasında və inkişafında əvəzsiz rol olub. Əsasən, marifçilik missiyasını üzərinə götürmüş Əkinçi az müddətdə həm ziyalı təbəqə, həm də sadə insanlar arasında çox məşhurlaşmışdı. Təsadüfi deyil ki, dövrün görkəmli ziyalıları və qələm sahibləri qəzetlə əməkdaşlıq edib, müntəzəm məqalələrlə çıxış ediblər. Lakin Əkinçinin ömrü uzun sürmüyüb. Çar Rusiyası qəzetin insanların mariflənməsində, ictimai-siyasi proseslərə daha yaxından bələd olmasındakı rolundan çəkinməyə başlayıb və sonda qəzetin nəşrini dayandırıb. O vaxtdan müxtəlif tənəzzül və intibah dövrləri keçən Azərbaycan mətbuatı daim cəmiyyətin proseslərə baxışını əks etdirən güzgü rolunu oynayıb. 1998-ci ilin avqustunda senzuranın ləğvi isə Azərbaycan mətbuatının inkişafına ciddi təkan verib. Hazırda Respublikada çoxlu sayda müxtəlif qəzet və jurnallar nəşr olunur və internet qəzetçiliyi inkişaf edir. Azərbaycan Konstitusiyasında söz və mətbuat azadlığının təməl prinsip olaraq əksini tapması ölkədə medianın azad və güclü bir cəmiyyət institutu kimi formalaşmasına təkan verib. Sözsüz ki, bütün bu proseslərin əsas iştirakçıları, əldə olunan nəticələrin əsas səbəbkarları Azərbaycan jurnalistləridir. Biz də Kanal 13 internet televiziyası olaraq 13 ildir qərəzsiz və tərəfsiz şəkildə xalqa xidmət edirik. Heç bir maddiyyat güdmədən vətəndaşların problemlərini işıqlandıraraq onlara yardımcı olmağa çalışırıq. Bir daha Kanal 13 olaraq bütün həmkarlarımızın mətbuat gününü təbrik edir, peşə fəaliyyətlərində uğurlar arzulayırıq.